Qolla danışmadım mənlə. Zəhmət olmasa icazə vermək işimi görürəm. Mən jurnalistəm. Mən jurnalistəm. Mən xahiş edirəm icazə vermək işimi görürəm. Oktyabrın 16-sında Nərman Rayon Məhkəməsində deputat Fəzail Ağamalının Kanal 13 internet televiziyasına və kanalın əməkdaşı Arzu Sayadoğluna qarşı qaldırdığı iddia üzrə məhkəmə prosesi keçirilib. Məhkəməyə nə Fəzail Ağamalı, nə də vəkili gəlməyib. Hakim prosesə gələmiz jurnalistləri məhkəməyə buraxmayıb. Deməli, bizə 26 ildir millət vəkili vəzifəsini icra edən Fəzail Ağamalı bizi məhkəməyə verir. Məhkəməyə vermə səbəbi də odur ki, biz jurnalist fəaliyyətimizə uyğun olaraq onun özünün etiraf elədiyi, oğlunun etiraf elədiyi əmlakları və mətbuata istinad eləyərək verilişimizdə hazırlamışıq. Bizim verilişimizdə hazırlanan məlumatlar qanunvericiliyə uyğun şəkildə deputatın, yəni demək ki, biznesə sahib olması qadağandır. Bu adam 26 ildir orada oturur, bilir, bilmir, öz problemidir. Buna əsaslanmışıq. İki, dövlət başçısının sərəncamı var 2005-ci ildə hesabatlılıq, şəffaflıqla bağlı. 2005-dən bəri ən azı açıqlamalı idi ki, nə qədər mülkü var, nəinki 2005, 26 ildir, hər il və ilk gəldiyi 0-cı gündən. Bu adam bunu açıqlamayıb, hər ildə açıqlamır. Oğlu etiraf edib ki, bəli, onların mülkü var, baxçaları var, xanım, qızı, Günay xanım, yəni bacısı, Fəzail müəllimin qızı, Günay xanımın adındadır. Bunlar etiraf olunub və bizi tamçı kimi, cavabdeh kimi çıxış məhkəmi verib. Əslində, əsil cavabdeh onun özüdür ki, nə əsasla bunları saymır sərəncamları, qanunları. 26 ildə bilmədən bunlar və yaxud bilərək oturur və bizi cavabdeh kimi məhkəmiyə qurur. İndi bu məhkəmə yox, məhsəkə olacaq, yəqin ki. Yəni, biz də ona görə gəlmişik. Digər tərəfdən biz cavabdeh yox. Cavabdeh Fəzail Ağamalının özüdür bu işdə. Biz cavabdeh deyil. Biz jurnalistik. Bu əməli 161-ci maddə ilə bizim jurnalistin peşə fəaliyyətinə mane olma və baskı kimi qiymətləndiririk. Bizim bu maddə ilə də 6 aydan 2 ilə kimi Fəzail müəllimə iş düşür. Hüquqi şəxs olduğuna görə və yaxud da dəfələrlə elibsə 2 dəfə iş düşür. Biz bunu başqa necə qiymətləndirə bilərik? Digər tərəfdən hakimi məhkəməni zaloq qoymaq kimidir. Mən etiraf eləyəcəm. Pulum var bu boyda. Və bunu da sonra da hakimi etiraf edəcəm, cavabdeh mən yox, qarşı tərəf olacaq. Daha gülməli bilirsiniz nədir? Hamımız bilirik ki, deputatların maaşları 2000 manatdan biraz yuxarıdır, orada komitə sədri falan. Adam da hüquq siyasəti üzrə intizam komitəsinin sədridir. Bu boyda bunu bilə-bilə mülkü var. Daha betəri bilirsiniz nədir? Son bir ildə bu deputatların maaşı 2 ildə 2000 manata qalxıbdır. Bu adam 26 ildə deputatdır, son illərdə 2000 manata qalxıb. Nə əsasla o boyda əmlaka sahib olub? Bunun açıqlanmasını bir ictimaiyyətə verməlidir, yoxsa yox? Bu bizim doğal haqqımızdır. İndi hakim nə deyir? Hakim nə deyir ki, mən jurnalistləri buraxmıram, siz qalxın yuxarıda danışaq. Biz də haqlı olaraq deyirik ki, siz hakimsiz, qanun təmsilçisi. Sənəd təqdim edir ki, nəyə əsasən bizi buraxmırsınız? Biz zaten kameraları çəkir, buradayıq. Hakim heç bir əsas olmadan. Heç bir sənəd təqdim eləmir. Jurnalist həmkarlarımı buraxmır içəri. Və burada yəni, bir mənalı şəkildə bu bəri başdan qərəz kimi qiymətləndirilir ki, jurnalist həmkarlarımız içəri buraxılmır. Yəni, ona başqa ad vermək, başqa don geyindirmək lazım deyil. Yəni, açıq aydın görsənir ki, bütün məhkəmə proseslərində, yəni, çox məhkəmə proseslərində iştirak edirik. 10 nəfərə qədər də həmkarımız da, dostumuz içəri keçir, amma burada buraxılmır. Bu, yəni, bəri başdan burada nələrinsə olmasından xəbər verir ki, artıq bu formada prosesimiz biz başlayırıq, belə eləyəcəyik. Daha betər bir şey deyim, vətəndaşların bunu elə istəyərəm, bütün məhkəmələrdə bu, yəni proseslərdə belə tətbiq edirlər, qeyri-qanuni şəkildə. Vətəndaşların şəxsi əmlakını almaq nə polisin, nə hakimlərin hüququ yoxdur, göstəriş vermək, mühafizəçi, gözünüzlə gördünüz. O şəxsi ala bilməz heç bir halda. Şəxsi əmlakı ala bilməz. Telefon bizim şəxsi əmlakımızdır. Öz keçirik, çıxaracağı qərara 100% güvənirsə, ədalətlidir, çəkinmirsə, bir də bu tərəfdən yanaşaq. O halda da belə içəri keçirməsinə yasaq verə bilməz. Bu artıq şübhə yaradır. Həyatımda ilk məhkəmədir ki, hakimi Solmaz Ədilovanı qarşı tərəfin vəkili rolunda görürəm. Başqa heç nə demək istəmir. Məhkəmənin önündə polis əməkdaşları jurnalistin peşə fəaliyyətinə müdaxilə edib. Biraz icazə ver, biz işimizi görək. Provokasiya yaradırsınız siz. Mənə əlqolla danışma. Danışma mənə əlqolla. Naziriyyə sizdən bağlı mənim şikayətim var. Mənə əlqolla danışma. Əz bəy, nə baş verir? Orada danışın. Nə baş verir? O tərəfdə gedir danışın. Baş verən oldu bu dəqiqə, baş verən göz qalmaq. Deyildi, deyildi də. Hanım aşırı?
Kes. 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 Gel burada, sağ kes ora, kes olağın yanına. Mənim sizinlə bağlı 100 kes şikayətim var. Kes ora, zəhmət olmasa, mənə əqon danışma. Əqon ilə danışma da mənlə. Zəhmət olmasa icazə vermək işimi görəm. Mən jurnalistəm. Mən jurnalistəm. Mən xahiş edirəm icazə vermək işimi görəm. Zəhmət olmasa xahiş edirəm. Gəl, dayandım gələk, onsuz da bu çəkiləcək, bu xəbər də olacaq da, nazirin də xəbəri olacaq, belə şey düzgün deyil. Yəqin bunlar 102 zəng elədiyinə görə olur. Məhkəmə 102 zəng edib, yəqin. Ona görə də şey edib. Əziz, arzu.